Ağır yaralanan daha 7 qazimiz Qurbanov Əbülfət Tanrıverdioğlu, İslamov Vüsal İslamoğlu, Hüseynov İsmail Məhəmmədoğlu, Bayramov Rahul Mərdanoğlu, Əliyev Ruslan Mustafaoğlu, Quliyev Adil Şahbazoğlu, Əhmədov Samətdin Həmidoğlu Yaşad Fondu tərəfindən Türkiyəyə göndərilib. Yaşad Fondu tərəfindən Türkiyədən ölkəmizə gətirilən həmçinin yerli həkimlərin rəyi nəzərə alınaraq qazilərimizin müvafiq müayinə, müalicə və reabilitasiya prosesi Türkiyədə davam etdiriləcək. Fond qazilərimizin müalicəsini tam yekunlaşana qədər nəzərdə saxlayacaq. Fond tərəfindən həkim rəyi əsasında ağır yaralı olan qazilərimizin müalicə üçün xaricə davamlı şəkildə göndərilməsi təmin edilir. Xatırladaq ki, fond tərəfindən bugünə qədər 94 qazimiz müalicə üçün Türkiyəyə göndərilib. Onlardan 32-sinin müalicə proseduru artıq uğurla yekunlaşıb və vətənə qayıdıblar. Qazilərimizin qarşıdakı aylarda müalicəsi üçün nəzərdə tutulan dərman vasitələri də fond tərəfindən təmin edilib. Yaşad fonduna müraciət etmək və fondun fəaliyyəti ilə tanış olmaq üçün yaşad.gov.az portalı fəaliyyətdədir.